COP, yəni BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransı daim qlobal ekoloji problemlərin həllinə yönəlib və iqlim dəyişikliyi məsələlərinin müzakirəsi üçün platforma rolunu oynayıb. Bu il Azərbaycanın sözgedən mötəbər tədbirə ev sahibliyi etməsi isə rəsmi Bakının beynəlxalq aləmdə artan nüfuzundan, etimadından xəbər verir. Ancaq görünür, qərb ölkələri, xüsusilə də Birləşmiş Ştatlar bundan dərin narahatlıq keçirir. Uzun müddətdir ki, Ağ Ev və onun siyasi dəstək verdiyi qüvvə ölkəmiz əleyhinə şər böhtan atmaqla məşğuldular. Şübhəsiz ki, əsas məqsəd iqlim müzakirələrindən diqqəti yayındırmaq və Azərbaycanın beynəlxalq imicinə kölgə salmaqdır. Ancaq Vaşinqton administrasiyası unudur ki, iqlimə ən çox zərər verənlərdən biri məhz onlardır. Belə ki, dünyada ən çox müharibələr aparan bu ölkə iqlim dəyişikliyinə qarşı mübarizəyə ən az maliyyə ayıranlardan biridir. Bu istiqamətdə mübarizədə hərbi fəaliyyətlərin rolu çox vaxt nəzərdən qaçırılır. Halbuki hərbi sənaye dünya üzrə ümumi karbon emissiyalarının 6%-ni təşkil edir. Lakin real rəqəm bundan xeyli yüksək ola bilər. Şəffaflığın olmaması səbəbindən bir çox ölkə, o cümlədən Birləşmiş Ştatlar, hərbi əməliyyatlarının zərərləri haqqında məlumatı açıqlamaqdan çəkinir. Paris sazişi çərçivəsində hərbi sənaye emissiyaları ilə bağlı hesabatların təqdim edilməsi könüllüdür və bir çox ölkələr bu məlumatları açıqlamır. Statistikalar isə göstərir ki, hərbi emissiyaların ən böyük mənbəyi Birləşmiş Ştatlar ordusudur. 2001-2017-ci illər arasında dünya üzrə hərbi əməliyyatların təminatı nəticəsində təxminən 766 milyon ton karbon qazı atmosferə buraxılıb. Bu miqdarın böyük hissəsi yanacaq istehlakı ilə bağlıdır. 2017-ci ildə Birləşmiş Ştatlar Silahlı Qüvvələri 59 milyon ton karbon emissiyası ilə dünyada iqlim dəyişikliyinə ən böyük təsir göstərən orqanlardan biri olub. Pentagon dünyada ən çox fosil yanacaq istehlak edən strukturdur. Birləşmiş Ştatlar Silahlı Qüvvələri dünyada təxminən 80 ölkədə yerləşən 750 hərbi bazaya sahibdir və bu bazaların saxlanılması, istismarı və logistik təchizatı çoxlu miqdarda yanacaq tələb edir. Alternativ enerji mənbələrinin istifadəsinin genişləndirilməsi və hərbi texnologiyaların modernləşdirilməsi ilə bağlı geniş miqyaslı tədbirlər görmək zəruridir. Hərbi sektorun iqlim dəyişikliyinə təsiri ilə bağlı məlumatların artırılması və bu sahədə daha şəffaf hesabatların verilməsi dünya ictimaiyyəti üçün vacib addımlardan biri olmalıdır. Bu, həm də planetimizin gələcəyini qorumaq məqsədi ilə görülən tədbirlərin mühüm hissəsidir. Tanklar, döyüş təyyarələri, hərbi gəmi və nəqliyyat vasitələri qlobal miqyasda böyük həcmdə karbon emissiyalarının səbəbkarıdır. Bu, yalnız Birləşmiş Ştatlar ordusuna aid deyil. Britaniya, Fransa və digər böyük güclər də bənzər yanacaq istehlakı və emissiya göstəricilərinə malikdir. NATO-ya daxil olan ölkələrin birgə təlimləri, beynəlxalq hərbi missiyalar və logistik dəstək əməliyyatları iqlim dəyişikliyinə mənfi təsir göstərən amillərdir. NATO emissiyaların hesablanması üçün metodologiya hazırladığı halda bu öz üzvlərinə şamil edilmir və xüsusilə təlimlər zamanı iqlimə böyük zərər vurulur. Bu məsələdə daha ciddi tədbirlər həyata keçirilmədikcə, qlobal iqlim dəyişikliyinə qarşı mübarizədə böyük irəliləyişlərə nail olmaq çətin görünür. COP29 məhz bu məsələyə dair fikir mübadiləsi aparmaq, eyni zamanda silah istehsal və ixrac edən ölkələrin məsuliyyətini artırmaq üçün mühüm platforma rolunu oynaya bilər.